Salamun aleyküm əziz dəyərli müştərilərimiz, dəyərli izləyicilərimiz. Yeni Yasamalda bir mənzilimiz satışa çıxıb, mənzili təqdimatına keçməmişdən öncə kanalımıza abunə olub bizi izləməyi unutmayın. Allah ev olmayanlara ev qismət eləsin. Deməli, dəyərli izləyicilərimiz, mənzilimiz yerləşir. Yeni Yasamal Albalı Şah Paxsasının yanı 12 mərtəbəli binanın 9-cu mərtəbəsində dəyərindən 10.000 aşağı qiymətə satılır. Qiyməti irəliyən dəqiqələrdə deyəcəm. Qaz, su, işıq daimidir binada. 2 sürət lifti var, yeraltı parkovkası var. Kupça əldədir. 134 kvadratdan ibarət olan 3 otaqlı skvazma bir mənzilimiz satışa çıxıb. Bura mənzilin giriş hissəsidir gördüyünüz kimi. Yer istifoldur. Patologda dartma tavan var. Yəni tavanımız dartmadır. Burada mənzilin geniş zalı yerləşir. Burada dartma tavan işlənibdir. Mənzilin önü açıqdır. Məktəbə baxır, 308 nömrəli məktəbdir. Belə gözəl geniş zala malik olan bir mənzildir. Gördüyünüz qranit olan hissələrin hamısı istifoldur. Bu yataq otağıdır. Yataq otağı, sanitar qovşaqları ayrıdır və mətbəximiz. Və burada mətbəxə daxil olanda gördünüz ki, burada istifoldur. Xuna mebeli, mətbəx mebeli üzr istəyirəm. Quraşdırılmayıbdır xanımların sövqünə görə. Quraşdırıla bilər və mətbəx mebelinin qiyməti əsas məbləğdən ev sahibi endirim edəcək. Və burada gözəl geniş balkonu var. Qaz ağacları quraşdırılıb, kollektor xətti çəkilir. Burada məktəbə baxış var. Belə. Yəni önü açıqdır. Heç bir maneə yoxdur. Belə dəyərli izləyicilərimiz. Və burada üzbəüz gələndə sol tərəfdə iki tane yataq otaqlarından biri de bu. Bu böyük yataq otağıdır. Belə avantgard üslubda təmir olunub mənzil. Və burada balkona çıxış var. Açar bizdədir, istənilən vaxtı baxmaq olar. Yəni, yarım saat, 20 dəqiqə öncə xəbər eləsəniz, evə istənilən vaxtı baxmaq olar. Və burada mənzildə uşaq otağıdır. Təmirdən sonra yaşayış olmayıbdır mənzildə. Mənzil haradasa bir iki ayın təmiridir. Təcil pul lazım olduğuna görə dəyərindən 10.000 ucuna satılır. Və burada mənzildə iki sanitar qovşaq var. Burada gördüyünüz kimi duş kabinə yığıb. Burada istifoldur həmsinin. Burada belə sanitar qovşaqları ayrıdır gördüyünüz kimi. Deməli dəyərli izləyicilərimiz, mənzilimiz yerləşir Albalı Şah Paxsasının yanında 12 mərtəbəli binanın 9-cu mərtəbəsində. Binada qaz, su, işıq daimidir, kupça əldədir. Mənzilin əvvəlki qiymətidir və indiki qiymətidir. Mənzil 159 min manata satışa çıxmışdı. İndi hal-hazırda mənzilin qiyməti düşüb 149 min manata. Real alıcıya ev sahibi endirim nəzərdə tutur. Və sizin də mənzilinizdə, satışda olan mənzilinizi bizə müraciət edib və satışı reallaşdıra bilərik. Bağ ev olsun, bina ev olsun, həyət ev olsun, fərqi yoxdur. Ancaq şəhər üçün. Belə dəyərli izləyicilərimiz, bizi izləməyi unutmayın daimi. Yeni bir mənzillərlə qarşınızda olacağıq. Allah ev olmayanlara ev qismət eləsin. Belə dəyərli izləyicilərimiz, bizi daimi izləyin və ətraflı suallarla bağlı görsədilən nömrə ilə əlaqə saxlayın. Bizi izlədiyiniz üçün təşəkkür edirik.